Salam dostlar. Heyvanların maraqlı canlılar olduğunu hamımız bilirik. Ancaq bəzi heyvanların elə maraqlı xüsusiyyətləri var ki, bu məlumatlara inanmaqda insan çətinlik çəkir. Eopilum messilensis adı ilə məlum olan həşəratlar inanılmaz dərəcədə yarpağa oxşarlıqları ilə görənləri heyrətə salır. Özünü qoruma instinkti ilə təkamül keçmiş bu böcəyi həqiqi yarpaqdan ayırd etmək haradasa qeyri-mümkündür. Təxminən 6 cm uzunluğa malik yarpaq şəkilli böcəyin daha bir xüsusiyyəti də var. Yarpaq şəkilli böcəklər kamuflaj olmaq üçün bir çox ağacın yarpağına oxşamaq qabiliyyətinə malikdir. Yarpaq üzərində hərəkətsiz şəkildə dayanan bu böcəklər küləyə, yağışa qarşı həqiqi yarpağın verdiyi reaksiyaları da verə bilir. Bu böcəklər ilk dəfə Almaniyada 47 milyon il əvvələ aid bir qalığın tapılması ilə kəşf edilib.